Rusya'nın Azerbaycan siyasetinde de, mətbuatında da, Azerbaycan ordusunda da kifayet kadar, parlamentinde de, hakimiyyatında da, her yerinde kifayet kadar kuvvetleri var, rıçakları vardı. Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlayıram. Efirde ben Şamimin sizinleyim. Bugünkü qonağım isə Azərbaycan Yüksəliş Partiyasının icra partının rəhbəri Bəhram İsmailovdur. Bəhram bəy, xoş gördük sizi. Xoş gördük sizi də, dinləyicilər də salamlayıram. Təşəkkür edirəm. Bilirsiniz ki, son günlər Rusiya və Qərb arasında, xüsusən də ABŞ arasında çox ciddi konflikt yaranıb. Bu, Ukrayna ilə qədər daha da dərinləşib bu problemlər. Bugünlərdə elə Putin'in bir çox açıqlamaları diqqət çəkir. O, Ukrayna əgər NATO'nun üzvü olarsa, eyni zamanda Gürcistanı Amerikanın qarşısında bir şərt kimi qoyur ki, bizim sərhədlərimizdən kənara çəkilin. Bilirsiniz ki, Rusiya eyni zamanda həm də keçmiş Sovet İttifaqına daxil olan respublikaları da öz təsir dairəsində saxlamağa çalışır. Bunları özünün arxa baxçası hesab edir. Baxın, Putin'in bu açıqlamaları, Kremlin bu Amerika şərtləri Azərbaycan üçün də bir təhlükə törədirmi ki, bizi də öz təsir dairəsində saxlamağa çalışsın Rusiya? Təşəkkür edirəm suala görə. Bəli, Rusiyanın Xarici İşlər Nazirliyinin saytında belə bir, hətta saziş adının belə bir sənəd imzalanmışdı ki, Qərb və Amerika post-sovet ölkələrində öz hərb bazalarını yerləşdirməyəcək. Bu ölkələr demək olar ki, NATO birliyinə, blokuna qoşulmamalıdırlar. Və bir neçə həftə bundan əvvəl Putin ile Biden arasında bir video konferans görüşü geçirildi. O görüşdən öncə Putin Ukraynanı özünün kırmızı çizgisi adlandırmışdı. Ama meselelere komplek yanaşsaq, bir 30 yıl önə gedək, bax biz sizden 30 yıl önce danışırdıq. 30 yıl önce ne baş verirdi? Rusya SSR qiyafəsində Amerikanın düz burnunun dibində Kubadaydı. Şərqi Avropanı tamamilə nəzarətinə götürmüşdü və Avropanı, Qərbi Avropanı təhdid altında saxlayırdı. Müttəfiqlik adı altında 15 respublikanı işğal etmişdi, ilhaq etmişdi. 30 ildən sonra nə baş verir? Artıq Şərqi Avropa tamamilə Rusiyanın nəzarətindən çıxıb, işğal altında olan respublikalar özünün müstəqilliyini elan edib, Pribaltika tamamilə Rusiyanın təsir dairəsindən uzaqlaşıb, Ukrayna və Gürcistan demək olar ki, Rusiyanın təsirindən tamamilə çıxmaq üzrədir və NATO ölkələri olmağa doğru ciddi şəkildə irəliləyirlər. Deyək ki, Gürcistanda və Moldovada etnik zəmində ciddi problemlər yaratsa da Rusiya, amma bu ölkələr artıq Rusiyanın təsir dairəsindən çıxıb, Azərbaycan öz gələcəyini, strateji addımlarını Türkiyə ilə birgə razılaşdırmağa israrlıdır və Türkiyə ilə birgə addımlamaq istəyir. Ermənistanda böyük bir anti-Rusiya dalğasının ortada olması heç kimə sirr deyil və ən nəhayət, deyək ki, demokratik islahatlar baxımından, qərb inteqrasiya baxımından biraz geridə qalmış Orta Asiya Türk Cümhuriyyətləri üçün artıq Rusiya deyil, Türkiyə daha cəlbedicidir. Bu mənada Rusiyanın post-sovet respublikalarında öz təsir imkanlarının itirməsi və özünün arxa baxca adlandırdığı bu respublikalardan uzaqlaşması və zəruri bir tarixi hadisədir. 30 il bir insan ömrü üçün böyük bir ömür sayılə bilər, amma dövlət üçün böyük bir müddət deyil. 30 ildə bu hadisələr baş veribsə, 20 il sonra nə baş verəcək? Bu artıq başqa bir məsələdir. Amma bir məsələyə diqqət çəkir, bəli, bu qədər böyük geopolitik ikilərdən sonra nə baş verir? Qərb və Amerika artıq Rusiyanın sərhədlərinə dirənibdir. Ukrayna Rusiyanın sərhəddidir. Və bu, bilirsiniz, qədim vaxtlar dövlətlər, qala dövlətlər yaranında onun divarlarını tikirdilər. O divarlar dövləti qoyulurdu. Ukrayna bugün Rusiyanın o qala dövlətlərin divarı kimidir və Qərb və Amerika artıq o divarlar dağılmağa doğru gedir. O divarlar dağılandan sonra nə baş verəcək? Bir də nəzərə alsaq ki, Rusiyanın daxilində olan mərkəzdən qaçma meyilləri məsələsi, artıq Ukrayna NATO birləşəcəksə, Qərbin təsir dairəsindən tamamilə keçəcəksə, Rusiya Qərbin ayaqları altında qalmış olur.
Ona göre de prosesler baş verir. Ona göre de Putin ve Rusya bunu çok güzel anlayır. Bilmeyen alı şekilde Ukrayna'nın özünün kırmızı çizgisi adlandırır. Hatta devletçilik prinsiplerine uymaz bir şekilde Ukrayna ve Gürcistan'ın NATO'ya hiçbir halde daxil olmamasını vurguluyor. Polşa'da hərbin nüvə hərəkətlərinin yerleşmesini yol verir. Rumıniyada ve Polşa'da yol verilmez sayır. Ama bütün bunlara rağmen de hele həmin görüşdə de Biden vurguladı ki, Gürcistan da Ukrayna da müstəqil dövlətlər, suveren dövlətlər və dünyanın istənilən bir-birinə qoşula bilərlər və bir mənalı şəkildə vurğuladı ki, biz sizin qırmızı çizgilərinizi tanımırıq və Ukrayna qarşı hər hansı bir təhdidə iqtisadi, siyasi və digər vasitələrdə çox şeylər etibar olunur, digər vasitələrlə cavab verəcək. Vəziyyət budur və bundan da dolayı Rusiya Xarici İşlər Nazirliyinin öz saytında yerləşdirdiyi məlumatlar, Amerikanın bir neçə gün öncə açıqlama verməsi, öz vətəndaşlarına müraciəti, COVID ilə ilgili bir hərbi durumun kritikliyi ilə ilgili vətəndaşlarının bu ərazilərdə, bu bölgədə olmamasını çağırış etməsi, bu savaşın dərinləşməsini göstərir. Hətta bəzi ekspertlər yanvar, fevral ayında burada bir qaynar tokuşmaların da olduğunu düşünürler. Bəzi ekspertler ise danışıqların olacağını ve razılaşmaya geleceğini söylüyorlar. Ama mesele ne yerdedir? Doğrudan da Rusiyanın divarlarına artık toxunulur ve Rusiyada geri çekilmeyeceğini deyil. Bence kifayetle de mürekkepli izleyip bazıyıq. Azerbaycan istənilən halda ister Ukraynanın, ister Gürcistanın ərazi bütövlüyünü her zaman dəstəkləyir. Bundan sonra da dəstəkləyəcək. Ay parti olarak biz de Ukraynanın da, Gürcistanın da müstəqilliyini dəstəkləyirik və Rusiyanın bu işğalçı siyasətdən əl çəkməyə çağırırıq. Təbii ki, bütün ölkələr üçün Rusiya varsa Rusiya təhdiddir. Rus imperiyası yarandığı vaxtdan 18-ci əsrin əvvəllərindən bütün ölkələr üçün təhdid olub, xüsusən qonşuları üçün bizim üçün də bir təhdiddir və biz bunu Qarabağda görürük hər dəqiqə, hər an bütün qanımızla, canımızla yaşayırıq. Bəhəm bəy, elə bu günlərdə bir məlumat yayılıb ki, Fransanın Respublikaçılar Partiyasının prezidentliyə namizədi Valéry Pécresse Qarabağa qanunsuz səfər edib. Bilirsiniz ki, Laçın dəhlizi sülh məramlarının nəzarətindədir. Əgər sülh məramlar buna imkan verməsə, şərait yaratmasa, həmin şəxs Qarabağa keçə bilərdimi? Maraqlıdır ki, Rusiya Ermənistanı daim öz forpostu hesab edir. Ancaq bununla belə Qərbin nümayəndələrinin Qarabağa qanunsuz səfəri də məhz Laçın dəhlizi vasitəsindən baş verir. Yəni bu iki məqamda bir ziddiyyət yaranır ki, Qərbin regiona təsirini istəmir, ancaq sülh məramlılar bu şəxslərin Qarabağa qanunsuz səfərinə imkan verir. Sizcə niyə bunu edirlər? Rusiya hər zaman Qərbin, Fransanın, digər dövlətlərin, xüsusən Minsk qrupu həmsədrlərinin və Minsk qrupuna daxil olan dövlətlərin bölgədə, Cənubi Qafqazda mədəni varlığını istəyir. Biraz da iqtisadi varlığını istəyir. İstər geopolitik, istər hərbi varlığını istəmir. O baxımdan da yəni bu cür səfərlər olur, hər zaman olur. Təbii ki, olmamalı da olur. Məsələyə iki prizmadan yanaşaq, biraz məsələlərə öz dövlətimizin mənafeyindən yanaşaq. Nədir məsələ? Biz illərlə, xüsusən 44 günlük savaşa qədər eşidirdik, filan kongresmen gəldi, filan senator gəldi, Fransadan filan partiyanın sədri gəldi, qanunsuz Qarabağa səfər elədi və s. və ilaxır. Yəni bu şeylər biz həmişə deyirik. Bunun qarşısına alınmasının bir səbəbinə siz toxundunuz. Laçın dəhlizinin bağlanma məsələsi yəqin ki, bu yaxın vaxtlarda olacaqdır. Biz nə qədər ki, öz ərazilərimizə, öz giriş qapılarımıza nəzarət edə bilmirik. Təbii ki, ora Azərbaycan istəməyən qüvvələr gələcək və gedəcək. Məsələ başqa bir şeydir. Problemin ciddiyyəti başqa bir şeydədir ki, bu adamlar bugün Fransadan bir partiya sədri gəlir, sabah bir kongresmen gələcəkdir və niyə gəlirlər? Təbii ki, bunun gəlməyi siyasi aventuradır və populizmdir. Bundan başqa bir şey deyil. Nəyə hesablanır bu gəliş? Təbii ki, qarşıdan Fransada prezident seçkiləri gəlir və Fransada təxminən 700 min erməni yaşayır.
O səslərə hesablanmış bir məsələdir. Amma Azərbaycan dövlətinin mənafeyi tələb edir ki, zəruri edir ki, bu cür səfərlərin qarşısını alınsın. Mütləq Fransa səfri Xarici İşlər Nazirinə çağırıb nota təqdim olunmalıdır. Həmin şəxs arzu edilməz şəxs elan olunmalıdır və bu məsələ ilə bağlı dövlət çox ciddi şəkildə mövqe ortaya qoymalıdır. Yoxsa bu silsilənin davam edə bilər. Digər bir məsələ, bizim burada o günahımız nədən ibarətdir? Baxın, hər zaman danışırlar. Ermənilərin diasporasından, ermənilərin dünyada gücündən və s. vəylar. Bəli, Fransada ermənilərin həm maddi baxımdan, həm say baxımdan bir gücü var. Amma ümumən məsələyə baxaq, bax, mən sizə sual verim. Dünyada nə qədər erməni yaşayır, nə qədər Azərbaycanlı yaşayır? Təbii ki, Azərbaycanlıların sayı... Nə qədər Azərbaycanlı yaşayır? Ermənilərin ümumi sayı bugün bizim dövlətimizin əhalisi qədər var ya yox. Biz 60 milyonluq ölkədə. Biz nəyə məşğuluq? Bizim Xarici İşlər Naziri, diaspor təşkilatlarımız, dövlət ümumiyyətcə nəyə məşğuldur? Başa düşürəm, Fransada deyək ki, Azərbaycanlıların sayından ermənilərin sayı az qala 10 dəfə çoxdur. 700 nə qədər erməni var, bir 70-80 min, bəlkə də 100 min Azərbaycanlı yaşayır. Amma 100 min Azərbaycanlının 10% olaraq bir etirazı ortaya qoyulur mu? Var mı? Azərbaycan diaspor təşkilatının fəaliyyəti nədən ibarətdir? Mədəni tədbirlər keçirtmək, Novruz bayramları keçirtmək. Yəni, bu diaspora təşkilatları, bu mədəni təşkilatlardır, mədəni tədbirlərdən bu funksiyaları yerinə yetirməkdən çıxıb bir gücə çevrilməlidirlər. Siyasi gücə çevrilməlidirlər, diplomatik gücə çevrilməlidirlər. Yəni, deyək ki, yaxşı, Fransada erməni çoxdur, bizdən çoxdur. Ümumən dünya Azərbaycanlılarının dünyadakı bu cür dövlətlərdə, məsələn, Amerikada deyək ki, 1 milyon 300 min erməni varsa, 1 milyon ilə yaxında Azərbaycan vətəndaşı var. O taylı, bu taylı. Onların səsi səs deyilmi? Biz niyə bunu güc kimi istifadə edə bilmirik? Biz bunu niyə öz lehimizə çevirə bilmirik? Azərbaycan xarici siyasəti və diaspor təşkilatları bu məsələlərdə çox aktiv və bu məsələlərlə bağlı ciddi ölçü götürməlidir. Dövlət bu ki, proqramlı şəkildə həll eləməlidir. Diaspor təşkilatlarının fəaliyyəti mədəni tədbirlər keçirməkdən ibarət deyil. Xocalı faciəsini qeyd eləməkdən təkcə ibarət deyil. Təbii, onlar da olmalıdır. Amma məsələn, Rusiyada nə qədər Azərbaycanlı var? Niyə biz Rusiyada, Rusiyanın bütün televiziyaları azdılar, Azərbaycan dövlətinin xüsusən Qarabağ savaş dövründə əleyhinə danışırdı. Bizim 1 milyona qədər Azərbaycanlı var orada. Rəsmi qeydiyyatdan keçən qeyri-rəsmi 200 milyondur. Biz niyə bu vətəndaşın gücündən istifadə eləmirik? Biznesmeni də var, mətbuatda işləyən də var, alimi də var, yazısı da var. Bunlar öz yerində, Bəhəm bəy, əgər Valeri Pekres kimi şəxslər Qarabağa qanunsuz səfər etdiyi halda niyə biz Rusiyaya bununla bağlı xəbərdarlıq etmirik? Rusiya sülh məramlarının qarşısına bir konkret şərt qoyulmur ki, əgər bu səfərlərə icazə verilirsə, Laçın dəhlizi bağlanacaq. Bütün mətbuat orqanlarının verdiyi məlumata, izlədiyimiz xəbərlərə görə dövlətin yaxın saatlarda bu məsələnin bağlı bir mövqeyi gözlənilir. Təbii, bizim verilişimiz canlı deyil, ona görə biz o məsələyə toxuna bilmirik. Amma yaxın saatlarda bu məsələnin bağlı bir mövqe gözlənilir və yəqin ki, olacaqdır. Amma bu məsələnin bağlı bir şey qeyd edilir ki, dövlət artıq bəyanat verib ki, bu koridorlarla bağlı, dəhlizlərlə bağlı, Ərzəngəzur dəhlizində ermənilərin gömrüyü nəzarət olacaqsa, Laçında bu bərpa olunacaq və bu yöndə addımlar atılmağa başlayıb. Bu cür hadisələr bir saat, iki saat içində olan şey deyil. Yəni o məsələlərdə, deyək Qarabağla bağlı məsələlərdə, o strateji məsələlərdə, xarici siyasət məsələlərində biz diaspora və digər məsələlərdə ittiham irəli sürürük, daha doğrusu tənqid eləyiriksə haqlı olaraq. Amma bir xeyli məsələlər var ki, dövlətin xarici siyasəti orada normaldır, xüsusən Qarabağla bağlı siyasətdə kifayət qədər düşünülmüş, çəkili bir siyasət yürüdülür. Gözləmək lazımdır, yəqin ki, bu addımlar atılacaq, mən elə düşünürəm. Bəhəm bəy, başqa bir məsələ ilə bağlı fikirlərinizi eşitmək maraqlı olardı. Bilirsiniz ki, bir neçə gün öncə Tərtərşinin yenidən istintaq araşdırılması başlayıb. Bununla bağlı ictimaiyyətdə də çox ciddi fikirlər, müxtəlif rəylər dərc olunur, yayılır. Eyni zamanda yəqin diqqət etdiniz, deputat Vahid Əhmədovun bir məsələ ilə bağlı çox ciddi açıqlaması oldu. O bildirdi ki, bu işlə əlaqədar böyük başlar gedəcək. Böyük başlar gedəcək. Eyni zamanda o bu işi aprel hadisələrindən sonra təsadüf hesab etmədi. Bununla bir bağlılığını qurdu.
Sizin fikrinizcə bu Tərtəşinin aprel hadisələri ilə bir əlaqəsi var mı? Və ümumiyyətlə Vahid Əhmədovun dediyi kimi hansı böyük başlar gedə bilər? Və yaxud kimlərin başı gedə bilər? Gəlin konkret açsaymayın, yəni biz bu haftaları çəkə bilmərik bugün. Yəni mətbuatda ara sıra gedir, sosial şəbəkələrdə yazılır. Təbii ki, bu hadisələrin 2016-cı ildə aprel döyüşlərindən sonra baş verməsi ciddi bir məsələdir. Hətta bu belə bir iddialar səslənirdi ki, həmin bu Tərtər hadisələri yekun olaraq, nəticə olaraq bugün bizə Şuşanı bəhş edən, deyək ki, xüsusi təyinatlı bizim döyüş qruplarımızın ləğvinə qədər hesablanmış bir plan olub, bir proqram olub. Yəni, xüsusi təyinatların ləğv olunması məsələsi belə gündəmə gəlib. Məsələ nədən ibarətdir? 2016-cı ildə aprel döyüşlərində Azərbaycan dövləti öz radəsini ortaya qoyur ki, biz bir qarşı torpağımızdan vaz keçməyəcəyik, nəyin bahası nə olsun, hansı yolundan olsun, torpaqlarımızı işğaldan azad edəcəyik. Bundan sonra və Azərbaycan ordusu onda ciddi şəkildə fədakarlıq göstərdi. Artıq dünyada gördü, Rusiyada, Ermənistanda gördü ki, Azərbaycan ordusu kifayət qədər yetkinləşib, oturuşur və ciddi bir ordu var ortada. Bunu bilirsiniz ki, Rusiyanın Azərbaycan siyasətində də, mətbuatında da, Azərbaycan ordusunda da kifayət qədər, parlamentində də, hakimiyyətində də, hər yerində Rusiyanın kifayət qədər qüvvələri var, rıçaqları vardır. Və belə bir ehtimallar səslənir ki, bəli, Azərbaycan ordusunun sındırılması üçün bu Rusiyanın xüsusi qurumlarının göstərdiyi bir fəaliyyətdir və həyata keçirilir. Müxtəlif adamların adları çəkilir. Bizim deputatımız əgər bu ifadəni işlədirsə, kifayət qədər informasiyalı bir şəxsdir, yəqin ki, proses gedəcək. Təbii ki, sosial şəbəkələrdə, internet televiziyalarında gedən müzakirələr və bu məsələnin gündəmdə tutulması, məsələnin kifayət qədər ictimailəşməsi dövləti məcbur elədi ki, bu məsələni yenidən gündəmə gətirsin. Və mən düşünürəm ki, dövlətin başında duran şəxsin siyasi iradəsi olmasa bu baş verməz. Biz çox uzaq yox, bir neçə ay bundan əvvəl Respublikanın baş prokurorunun bu məsələ ilə bağlı açıqlamanı işitdik ki, nağıl danışırsınız. Bəli, xatırlayın. O nağıl danışırsınız deyən baş prokuror bugün məsələnin bütün həyatını yeniləyib. Əlbəttə ki, hər birimiz məsələlərin obyektiv, istintaqın obyektiv aparılmasını istəyirik. Cinayətkarların cəzalanmasını istəyirik. Azərbaycan xalqına, Azərbaycan ordusuna bu qədər qəddarlıq, vəhşilik eləmiş şəxslər təbii ki, Azərbaycan dövlətindən ola bilməzdir. Bu bir mənalıdır. İzləyək məsələlərə baxaq. Amma bütün hallarda bu proses Tərtər hadisələri 2016-cı il aprel döyüşlərindən sonra kimlərinsə Azərbaycan dövlətinə, Azərbaycan ordusuna vurmaq istədiyi zərbənin nəticəsi olubdur və müəyyən qədər də buna nail olubdur. Siz də bu məsələdə müəyyən qədər ehtimalla Rusiyanın burada olan qüvvələrinin adını qeyd edirsiniz. Elə Vahid Əhmədovun bir fikri də var ki, istintaqın əsas vəzifəsi 5-ci kolon təmsilçilərinin burada olub-olmamağını araşdırmaqdır. Yəni, əgər deyək ki, bu məsələdə 5-ci kolon təmsilçiləri aşkar olunarsa, 5-ci kolon deyəndə sözsüz ki, Rusiyaya bağlı olan şəxslərdən söhbət gedir. Bilirsiniz ki, Azərbaycan dövlətinin mənafeyinə zidd çıxan şəxslərdir. Bəli, bilirsiniz ki, Azərbaycan hökumətinin rəhbərliyi Rusiya hökumət rəhbərliyinlə çox isti münasibətləri var. Bu halda 5-ci kolonun təmsilçiləri olduğu aşkarlanarsa cinayətkarların, onlara həqiqətən obyektiv cəza verilməsi mümkün olacaq mı? İki şey qeyd edeyim, həyat hər şey nisbidir və mən sizə bir şey deyim ki, son illər, xüsusən 44 günlük Qarabağ savaşı, son bir neçə ayda Soçi görüşü, Brüssel görüşü, hər halda mən hesab edirəm ki, Azərbaycan dövlətinin başında duran şəxs üçün Rusiya ilə isti münasibətlərdən daha öndə Azərbaycan dövlətinin maraqları gəlir və gəlməlidir. Təbii ki, bu bir siyasətdir, dövlətlər arası münasibətdir, qonşu dövlətlərdir, Rusiya güclü bir dövlətdir, hegemon bir dövlətdir və Rusiya ilə münasibətlər normal tutulmalıdır. Məsələn, Aypark olaraq bizim istəyimiz Rusiya ilə demokratik şəkildə, normal qonşuluq əlaqələrində yaşamaqdan ibarətdir. Amma o Rusiya ilə o münasibətləri saxlayan şəxs məsələni qaldırıb, mən belə düşünürüm. Dövlət başçısının iradəsi olmasaydı, bu məsələ yenidən gündəmə gələ bilməzdi.
Ona göre de her halde hem ictimai rəy nəzərə alınaraq, hem de biz böyle versiyalar var ki, ben de bayağı toxundum, sosial şəbəkələr, internet televiziyaları, ictimaiyyət zəmiyyət deyildi, bu məsələ kaldırılıb. Ama ben düşünmürəm ki, bu məsələ tamamilə yani, basdır ediləcək, yani üstündən keçiləcəkdir. Biz Qarabağ Savaşından öncə Azərbaycan ordusunda və Qarabağ Savaşı dövründə Azərbaycan ordusunda o səsləndirdiyimiz 5-ci kolonun nümayəndələrini Türkiyə ilə birlikdə kifayət qədər Azərbaycan ordusundan təmizlədik. Əgər onlar təmizlənməsəydi, Azərbaycan ordusu Şuşada qalibiyyətlə yox, Ağdamda minalarla üzləşməli olacaqdı. Kifayət qədər təmizləndi və bu dövlətdir, bu 30 yaşı var bu dövlətin, yeni dövlətdir, indi. Yəni biz illərlə deyirdik ki, Azərbaycan dövləti hansı siyasət apardı, balanslaşmış siyasət, Avropa, Rusiya. Biz həmişə deyirdik ki, bütün adımlar Türkiyənin birgə atılmaqdır. Azərbaycan dövləti öz uğurlarına, yalnız Türkiyə ilə, bircə adımlarını Türkiyə ilə bircə eyniləşdirən, uyğunlaşdırandan sonra qazanmağa başladı. İstər orada mən təmizlənmələrini aparması, ordunun milliləşməsi, ordunun gücləşməsi, bütün məsələlər Türkiyənin burada olmasından sonra başladı. Və bu həmin tərtər hadisələrlə bağlı qaldırılan yeni istintaq da o proseslərin biraz davamıdır. Və davam edir. Və düşünürəm ki, istər ordu məsələlərində, istər iqtisadi məsələlərdə, istər beynəlxalq siyasət məsələlərində Azərbaycan bütün adımlarını Türkiyəyə uzlaşdırıb birgə yürüməlidir. Bəhəm bəy, başqa bir məsələ ilə bağlı diqqətinizi çəkmənizi istərdim. Bilirsiniz ki, son günlərin ən aktual müzakirə olunan mövzusu media haqqında qanunun Milli Məclisdə artıq ikinci oxunuşda qəbul edilməsidir. Onu da nəzərinizə çatdırım ki, qanun ictimaiyyətdə bir mənalı qarşılanmır. Yəni, həm media cəmiyyəsində buna ciddi etirazlar var, ümumilikdə bir ictimaiyyətdə buna bir etiraz var, təpki var. İnsanlar bu qanunun gələcəkdə Azərbaycan mediasının azad söz və azad fikirlərini boğulmasına xidmət edəcəyini deyir. Sizin bu qanun haqqında müzakirələrlə bağlı fikirlərinizi eşitmək maraqlı olardı. Qanun barədə deyilənlər nə dərəcədə doğrudur? Çox təəssüf ki, biz ordumuzla bağlı, Qarabağ savaşından bağlı, diplomatik uğurlarımızla bağlı nə qədər müsbət danışsaq da, daxili siyasətlə bağlı müsbət danışmağımız üçün çox az şeylər var və ya yoxdur. Biz Qarabağ müharibəsindən sonra açılım istəyirdik, demokratiyanın tam bərqərar olunmasını istəyirdik, azad cəmiyyətin güclənməsini istəyirdik. Təəssüf ki, əksinə hadisələr baş verir. Ki, haqqında artıq Milli Məclisdə müzakirə olunan qanun geriyə ciddi bir addımdır, qapanışa gedən bir addımdır. Mən bir faktı qeyd edeyim sizə ki, həmin qanunun 26-cı bəndin 3-cü hissəsində qeyd olunur ki, Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların çap məhdudatından başqa heç bir mətbuat ola bilməz. Heç bir sayt ola bilməz, hətta web sayt ola bilməz. Niyə? Bu niyə lazımdır? Bu qapanma nəyə lazımdır? Və ya jurnalistikada fəaliyyət göstərən adamlar, insanlar mütləq ali təhsilli olmalıdır. O qədər ali təhsil, yəni qeyri-peşəkar jurnalistlər var ki, və o qədər ali təhsil olmayıb, peşəkar olan bir jurnalistlər var ki, bu məsələ internet TV-lərin nəzarətə götürülməsi yönündə bu qanunlar qəbul olunur. Şuranın yaradılması, vahid reyestrin yaradılması, reyestrindən keçmək üçün qoyulan qadağalar, çətinliklər, bütün bunlar Azərbaycanda kütləvi informasiya vasitələrinin bir az, deyək ki, xüsusən internet TV-lər ortaya çıxandan sonra bir az müsbət işarətlərini qapatmağa doğru gedir. Azərbaycanda nə baş verir? Mən sizə iki hadisəm qeyd edirəm. Bir müxalifətlə bağlı, bir də medianın bağlı. Azərbaycan müxalifəti, məsələn, illərdir, bir 10 il bundan əvvəl, 12 il bundan əvvəl belə bir anlamı var idi. Demokratik müxalifətdir. Demokratik sözündən imtina edir. İndi çıxır həqiqi müxalifət, yalancı müxalifət. O adından belə... Hələ avtobus müxalifəti də var. Yəni, müxtəlif şeylər səsləndirirlər. O avtobus müxalifəti deyən adamlar da özlərini əsl müxalifət adlandırırlar. Demokratiyadan uzaqdır. Deyənlərin dediyini deyirəm. Demokratiyadan uzaqdır. O demokratiya sözündən imtina ediblər. Digər bir məsələ, biz həmişə nə deyirdik? Dördüncü hakimiyyət kimdir? Kütləvi informasiya vasitələri. Siz qarışıq, sizin orqan qarışıq. Kimdir ki, biz dördüncü hakimiyyət?
Bunu diyen yoktu. Buna bir işit yolu yalandı ve bu kapanışa doğru gidiyor. Bu karar yani Azerbaycan cemiyetinin xeyir bir karar değil. Kapanışa doğru bir karardı. İrəliləyişe doğru değil, geriye doğru bir addımdı. Ve bu mesele ile bağlı Azerbaycan'da bir siyah partiyalar, 8 partiya, o cümleden Azerbaycan Yüksəliş Partiyası prezidente müraciət edib, qanunla bağlı, qəbul edilməməsindən bağlı, eyni zamanda Milli Məclisin sədrinə bu müzakirənin dayanmasıyla bağlı müraciət edib. Təbii qanun ora gəlibsə Milli Məclis onu müzakirə eləməlidir, müzakirə eləmə bilməz. Amma bu düzəlişləri ləğv eləmək lazımdır. Niye kapatırsınız bunu? Niye bu kadar məhdiyyatlar koyursunuz? Bu kapanmaya doğru bir adımdır. Mən elə qiymətləndirirəm bu qanunu. Son olarak Bəhram Bey, artık bilirsiniz ki 2021-ci il başa çatıb, ilin sonuna sayılı günlər qalıb. 2022-ci il üçün ölkənin ictimai siyasi mənzərəsini necə görürsünüz? Bir yenilik olacaq mı 2022-ci ildə ölkəmizdə? Bu qanundan sonra nədir, nə söyləyə bilərik biz? Azərbaycan cəmiyyətinin azadlığı, ümumiyyətlə cəmiyyətlər, dövlətlər azadlığının, demokratiyanın bərqərar olunması, mətbuat çox önəmli bir şeydir. Mətbuat qapadılırsa xoş bir söz demək çox çətin məsələdir. Yəni, ümitli danışmağa heç bir əsasımız yoxdur. Təbii belə bir söyləntilər var ki, referendum keçiləcək, siyasi partiyaların fəaliyyəti artıq parlament səviyyəsində təmsilçiliyin tapacaq, partiyalar seçkiyə buraxılacaq. Bu şeylər söylənir, amma real bir şey yoxdur ortada. Ona görə iki ilə bağlı burada partiyaların fəaliyyəti ilə bağlı da artıq qadağalar var. Həm işte informasiya vasitələri, həm partiyalarının bağlı da bir qadağa var ki, sən çap mediasından başqa heç bir sənin medyan ola bilməz. Bu artıq gələn üçün bizim partiyanın, deyək ki, fəaliyyətin qarşısına qoyulan bir qadağadır. Mən necə danışa bilərəm ki, çox müsbət olacaq, çox gözəl olacaq. Çox təəssüf ki, müsbət bir şey görmürük. Amma yaxşıya görək, bu aydakı yaxşı olsun. Çox sağ olun, Bəhəmbə, təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun.